Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayrun nasirin ve mu'in. Sualımız keçən dəfə bu idi ki, insan həyatında, ömründə bəzən bir səhv eləyir ki, ömür boyu vicdanı həmin insanı danlayır. Görəsən, bu vicdanın danlamasından insan nə cür xilas olsun? Suala cavab budur ki, əgər insanların öhdəsinə buraxılsa, insanın səhvi ki, onun səhvini düzəltsinlər, insanın bir səhvinə görə bəzən insanlar onun adına bətta küçə də verərlər, prospektə adını qoyarlar. Amma dinimiz bu sualın həll eləyir. Cavabı budur ki, dinimiz bu məsələni həll eləyir. Bir cəhətdən budur ki, halallıq alma vasitəsilə insan özünü sındıra, əgər insan qarşısında səhv edibsə, onun qarşısında özünü sındıra, razılıq ala, halallıq ala. Məsələn, vəhşi. Həzrət Peyğəmbərin əmsi, Seyyid-i Şühəda Həmzəni faciəli şəkildə qətlə yetirmişdi Uhud döyüşündə. O, bir neçə müddətdən sonra gəlib Həzrət Peyğəmbərdən üzr istədi və Peyğəmbərin onu bağışlamasını istədi. Həzrət Peyğəmbər də onu bağışladı. Rəhmətən lil aləmindir Həzrət Peyğəmbər. Bağışladı, əhv elədi. Amma bir söz də tapışırdı ona ki, mən də insanam, mənim də qəlbim var. Xahişim, istəyim səndən budur ki, mənim gözümə görsənmə. Çünki səni görəndə o faciə, o hadisə mənim yadıma düşür. Bir, insanın özünü sındırıb, qarşı tərəfdən halallıq alması və ikincisi də insanın Quran-ı Kerimdə buyurur, Tubu iləllahi tavbətən nəsuha, nəsuh tövbə eləyə insan. Həqiqətən, tam vücudu ilə, qəlbi ilə Allahdan o səhvinin bağışlanmasını istəyə. Heç kəsə ümid bağlamadan, yalnız Allaha ümid bağlayaraq. Ki, bir nəfər varlı-karlı bir insan idi, ömrünün axırlarında dedi ki, daha qocalıb gedəcəyəm, bu malım, varım, dövlətim, mülküm, bilinmir kimlərə qismət olacaq, qoy mən bunları satım, paylayım Allah yolunda fəqirə, füqaraya və desinlər ki, filan kəs bu işi gördü. Və bu cürdə eləyir, bütün varın, dövlətin hamısını qızıla, pula çevirib satır, ondan sonra bir şey ki qalmır, gəlir məscidə namaz qılmaq. Axşam namazında daxil olur məscidə, görür cəmaat namaz qılır. Bu da bir küncdə başlayır namazını qılmağa. Namazını tamamlayıb gedənlər hamısı baxırlar bu kişiyə, deyirlər ki, bu kişi deyəsən ağlını əldən verib. Nə iş görür axı bu? Gedənlərin hamısı bu sözü deyir və hamı çıxıb gedir, çıraqları söndürürlər. Həmin kişi oturub fikirləşir ki, lahi, mən bu boyluyu, bu böyüklüyü bir iş görmüşəm, amma heç kəs mənə əhsən demədi. Səhərə qədər fikirləşir, birdən yadına düşür ki, mən niyyətdə səhv eləmişəm. Mən tövbə eləyəndə tövbəmi nəsuh tövbə eləməmişəm. Demişdim ki, qoy mənim üçün desinlər ki, görünə böyük iş görüb. Amma mən desəydim ki, Allaha xatir, lahi, sənə görə eləyirəm bu işi və yalnız əcrini, mükafatını səndən istəyirəm. Onda yaxşı olardı və gedir səcdiyə bu niyyətinin səhvliyinə görə Allahdan bağışlanma istəyir. Və birazdan sübh azanı verilir, başlayır sübhü qılmağa. Həmin axşam gedənlər qayıdıb daxil olanda məscidə kişinin barəsində sözləri olur ki, ilahi, görün nə gözəl ibadət edir bu kişi. Dünən başqa cür deyənlər, bugün tamam başqa cür deyirlər. Əslində elə hədisdə bu cür gəlir ki, hər kəs Allaha xalis tövbə, nəsuh tövbə eləsə, onun keçmiş günahlarını Allah Taala onun şahid olanlardan, günahlarına şahid olanların yaddaşından silər, onların fikirlərini dəyişər. Üçüncü ayə ki, Hüzrə surəsində Allah Taala buyurur, İnnəl-ləzini yəqıldunə əsbatəxum əndə rəsulilləh, ulaikəl-ləzinə mtəxənəllaha qulubəhum littəqva. O şəxslər ki, Allahın rəsulunun yanında öz səslərini aşağı salırlar, yəni hörmətlə, izzətlə səs tonlarını salıb
Peygamber'e ehtiramla danışırlar. Ulaikellezine imtihanallahu kulubahum littekva, onların kalbini Allah Teala takva için hazırlamıştı. Lehum mağfiratun ve ecrun azim, onlar için mağfiret, bağışlanma ve büyük mükafat vardı, büyük ecr vardı. Allah kalpleri sınağa çekir. Kalplerde olan paklığı ve təqvanı aşkarlamaq istəyir. Buna görə eləyir. Çox insanlar var ki, özünü ədəbli və təvazökar zahirən göstərir, amma aşkarda görürsən ki, təkəbbürlüdür. Bir bərkə boşa düşən kimi təkəbbürlüyü ortalığa çıxır. Allah Teala bu ayədə onlara aid bir söz vurğulayır ki, Allah onların qəlblərini imtihana çəkib. Bu ayə həmin bu təkəbbürlü insanlara aid deyil. Pak qəlb sahibləri ilə aiddir. Ayədə danışıq barəsində, danışığın ədəbi, danışığın əxlaq, danışıqda əxlaqı gözləmək barəsində söz gedir. Ki, ümumiyyətlə, Quran-ı Kərimdə danışarkən nələr nəzərə alınmalıdır, o barədə bir neçə ayəyə diqqət edir. Birinci budur ki, deyilən söz həqiqi olmalıdır. Yəni, yalan olmamalıdır. Deyilən söz dəlillə, sübutla olmalıdır. Ki, məsələn, Quran-ı Kərimdən, Nəml surəsindən, o ki, baxdı, Həzrət Süleyman Peyğəmbər gördü, quş yoxdur, şanapipi yoxdur, soruşdu ki, nə məsələdir, uzun söhbətdən sonra və şanapipi ki, gəldi, gələndən sonra söz dedi, fəmə kəsə qeyrə bəidin, فَقَالَ أَحَدْتُ بِمَا لَمْ تُحِدْ بِهِ وَجِئْتُكَ مِنْ سَبَئٍ بِنَبَئٍ يَقِينٍ. Çox çəkmədi ki, Şanapipi qayıtdı və dedi ki, sənin bilmədiyin şeyi mən bilirəm və sənin üçün Səbadan, Yəməndən mühüm bir xəbər, doğru bir xəbər getirmişəm. Həzrət Süleyman buyurdu ki, قَالَ سَنَنْزُرُ أَسَدَقْتَ أَمْ كُنْتَ مِنَ الْكَازِبِينَ. Yaxşı, gözləyərik, görək sən doğru deyirsən, yoxsa yalancılardansın. Birinci dəlil budur ki, söz həqiqi olmalıdır. İkincisi budur ki, deyilən söz tam başa düşülən və şəffaf olmalıdır. Ulaikəlləzinə yə'ləmullahu ma fi qulubihim fəəğrid ənhum. O şəxslərin ki, Allah-u Teala qəlblərindən xəbərdardır, ya Peyğəmbər sən onlardan üz döndər. Və qulləhum fi ənfusihim qəvlən bəliğa, onların özlərinə, onların nəfslərinə uyğun, canlarına yatan, canlarına təsir edəcək, qəlblərinə təsir edəcək bir sözdür. Fə əğrid ənhum, onlardan üst çevir və izxum, onları moizə elə. Üçüncüsü budur ki, insan mülayim danışmalıdır. İzhəbə ilə firavnə innəhu təqa. Allah Hazreti Musa və qardaşı Haruna buyurdu ki, gedin Fironun yanına. Fəqula ləhu qavlən ləyyinə. O həddini aşıb, onunla danışanda yumşaq danışın. Ləalləhu yətəzəkkərə əv yaxşı. Bəlkə o xatırlaya qayda və ya qorxa. Burada qavlən ləyyinə yumşaq danışın. Yəni bir mənası da budur ki, ay Musa onunla sərt danışma. Çünki onun sənin boynunda atalıq haqqı var. Dördüncüsü budur ki, hörmətlə danışmaq. Və qulləhuma qavlən kərimə. Quran buyurur ki, onlarla hörmətlə, ehtiramla danış. Valideynləri deyir. Beşincisi budur ki, söz qəbul olunacaq və əməl ediləcək şəkildə deyilməlidir. İsra surəsinin 28-ci ayəsində buyurur. Və qulləhum qavlən məysura. Onlara asan sözdir. Yerinə yetirilə biləcək bir sözdir. Altıncısı budur ki, danışıqda boş sözlərə yer verilməməlidir. Həd surəsinin 30-cu ayəsində vəcdədi bu qavlə sur. Boş danışıqlardan, batil, böhtandan, yalandan və s. sözlərdən, boş sözlərdən çəkinin. Yeddincisi budur ki, danışıq əmələ uyğun olmalıdır. O şey deməlisən ki, onu yerinə yetirirsən. Ya əyyuhəlləzinə əmənu. Limə təqulunə mə lə təfəlun. Ey iman gətirənlər, yerinə yetirmədiyiniz, əməl eləmədiyiniz sözü niyə danışırsınız?
kebura maktana indallah en tekulu ma la tef'alun. Elemediğin bir sözü danışmak, eləyə bilməyəcəyin bir sözü danışmak çox Allah yanında çox pis və mənfurdur. Ayənin danışıq qaydaları ki, Quran-ı Kerimdə bu cür bir neçə cəhətdən nə cür danışmaq lazımdır, onun əxlaqi qaydalarını bizlərə Allah Taala bir neçə ayədə çatdırır və ayənin inceliği də bundan ibarətdir ki, bir dəfə ədəbli olmaq yox, bir anlı ədəbli olmaq, bir dəfə ədəbli olmaq, bir anlıq ədəbli olmaq təqva göstəricisi deyil. Gərək insan həmişəlik daimi ədəbli olsun. Yəni bir dəfə söz danışmaqla, mülayim danışmaqla yox, bir dəfə əxlaqi hərəkət eləməklə yox, insan gərək daimi hər kəsin qarşısında ədəbli, əxlaqlı olsun. Əvvəl mərifət, sonra ayənin axırında əcr, mükafat. Çünki pak olmayan insan ilahi lütflərdən faydalana bilməz. Ayədə ki, buyurur, ləhum məğfirətun, birinci Allah Taala gərək həmin şəxsləri bağışlasın. Bağışlayandan sonra da onlara böyük bir mükafat verir. Biz ki, danışdıq, danışığın əxlaqi qaydaları barəsində budur ki, hər bir şeyin şərti olduğu kimi, görəsən, danışığın şərti nədir? Hüseyn, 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 Hüseyn.